Hayandasam, hardayam, sən fərq eləməz. Uzaqdaya, yaxında diyam. Hamımız İmam Hüseyin ağanın bugün əzablarlar sus. İnşallah nəsib olsun layiqi. İmam Hüseyin ağaya gedək bu cəmlə, Kərbəlada yana yana ağlayam. Peyğəmbər oğlu Camirin yarası çox diqqam verir. Hüseyin düşübdü səcdəyə, əmin vəhyə zam verir, əzam verir. Xanım Zeynəb ona Kərbəlanın bu qəhrəman xanımı deyərlər. Hər nə oldu orada, xanım ona şahid oldu. Deyir, gördüm elə ki, seyirdə şəhid olanlar uzunlar. Səs düşdü, ay cəmaət, ay cəmaət. Fikrim məndə olsun, əziz qardaşım, fikrim məndə olsun. Hamısı ilə əziz xidmətçilərimiz məşğul olacaqlar. Hamısı ilə. Hər cür şəraət qurulubdur. Deyir, gördüm Allah. Şeyhi yaddan yerə saldılar. Səs ver qabiləm. Şeyhi yaddan yıxıldı yerə. İmam Hüseyin ağa yıxılanda bura bax. İki nəfər sürətlə qaçdı İmam Hüseyin ağanın başının üstünə. Bir nəfər qaçır onun başını kəsə. Bir nəfər qaçır onun yaralarını saxlayar. Hanım Zeynəb deyir Allah. O zaman pozuldu halim. Uzanıb başımdan əllər. Ki yetişdi qəsli cahə, əli qanlı şimri kafər. Bura bax, yaralı Hüseynə sari, o qaçırdı, mən qaçırdı. Bir nəfər yıxırıb yerə, iki nəfər qaçır ona. Bir nəfər qaçır ona, qırıc vura başın bədənindən ayıq. Şimri qaçırdı qırıc vursun, axı bilirsiniz. Yazid, Allah lənət eləsin bütün zalimlərə, bütün düşmənlərə. O Xocalıda, o Ağdərədə, o Qarabağda hər nə zülm elədi bizim millətimizə, o erməni səviyyəsiz. Allah lənət eləsin. Yazid, fərman verir, kimə gəl, əlinin oğlu Hüseynin başını kəsib mənə gətirsə, onun mükafatı çox böyüdü. Dünya belədir, necə satdı İmam Hüseyin ananı dünyaya? Hanım Zeynəb deyir ki, yetişdi qətli cahəm, əli qanlı şimri kafər, gördüm yaralı Hüseynə sari, o qasırdı, mən qasırdı. Şimir əlində xəncər qılız qasır, deyir qoymuş bu mükafatı mən alım. Hüseynin başın bədənindən ayrım, bu mükafatı mən alın. Xanım Zeynəb dedir, əlimdə bir parça ilə qaçıram. Hüseynimin boğazının qanını saxlayam. Allahu Ekber, Allahu Ekber. Ölür şəhidi Kərbəla. Ürən yara, kürən yara. Ölür şəhidi Kərbəla. Ürən yara, kürən yara. Xanım Zeynəb deyir, gəldin yaxınlaşdın Hüseynə. Qardaşımın o bədəninə baxıram, gördüm Allah ürəyindən oxlayıb. Hüseyin, de görün, ay, hansı
sensiz şəhidim. Ay qardaş, ox deyib ürəyindən. Hansı şəhidin ürəyi çıxıbdır kürəyindən? Ox İmam Hüseyin ağanın ürəyindən necə dəymişdirsə, İmam Hüseyin ağanın kürəyindən oxla bərabər ürəyi də çıxmışdır. Hansı şəhidin qardaş ox deyibdir ürəyindən? Hansı şəhidin ürəyi çıxıbdır kürəyindən? Ölür şəhidi Kərbəla, ürək yara, kürək yara. Xanım Zeynəb gəldi, yaxınlaşdı. Ay İmam Hüseyin ağaya, ürəyinin qəlbinin məsələmin götürüb gələndə, ay evdən qədəm götürüb gələndə ki, ya İmam Hüseyin, gəlmişəm bu gün sənin yaralarını sarıya bilən. Ya İmam Hüseyin, mən gördüm o şəhidlər nə səkirlər. Şəhidlərimizi yuyanlar gözəl bilərlər. O şəhidlərimizin yaralarını görənlər gözəl bilərlər. Xanım Zeynəb deyir, Allah, yetişdim qardaşımın bacının üzrünə. Bacı qardaşa soğbağlı olar. Əgər qardaşın itirənlər olsa bağışlasınlar məni. Deyir, Hüseyin, dünən ki, Tasurada, Aşuradan əvvəlki gecə ki var idi, sən gördün sən, xanım Zeynəb deyə, gördün sabahçı Aşura olacaq, gecənin aləmi, çox eşitməli sözdür, gecənin aləmi, gördün Hüseyin, bir-bir düşündü o çöllərə, hələ əyilir bir-bir o çöllərin tikanları yedir, o çöllərin daşları yedir, çıngılları yedir. Gəldim, yaxınlaşdım, dedim, ay Fatimənin gözəl balası, ay Əlinin qeyrətli oğlu Hüseyin, niyə gecənin aləmi bu daşları, bu tikanları yedirsən? Mən buna rayon yerində böyümüşəm, mən bunlar rayonda böyüyənlər gözəl bilərlər. Özüm də şahid olmuşam. Yay aylarında uşaqlar həyətdə əyaqyalın gəzərlər elə. Mən özüm görmüşəm, bir dostum həyətində gördüm o tikanları təmizləyirdi. Dedi, istəmirəm uşaq həyətdə gəzər o tikanları onları əyaqla basır. Dedim, əziz qardaşım, İmam Hüseyin ağa Kərbəlada bütün tikanları yığa bilmədi. Elə ki, qəsrigahda odurdular qeymələr. İmam Hüseyin ağanın başın gözəlindən sonra gördülər Allah, xeymələr atdıqdı yanım. O balaca balalar, o balaca rügəyə, əsasən qız balaları ataya çox əziz olar. Üstadım da dedi, hər nə qədər evdə bir səsinliyə olsa, anasından küssə, qardaşından küssə, deyər eyni yoxdur. Axşam atam gəlsin, şikayət eləyərəm atama. Amma xanım Rüqəyyəyə Aşuranın günündə qəmçilər başına dəyəndə baxardı atasının o qandı bağına, deyərdi atacam sənə şikayətim var. Uca deyə Hüseyin, haradasan denən ya Hüseyin. Ya Hüseyin, ya Əbəlillah. Zəhmət olsa o tərəfə bir az sıxlaşır. Məhsizimizin sağ tərəfindən, əziz qardaşlarımız ki, sözdə işlərlə rahat. Elə ki, qətligahda İmam Hüseyin ağanın başını kəsdilər. Diqqəti verməni zəhmət olun. Hər nə dərdin var, problem, boz, hər nə düzələcək Allahdandır. Allah dərdi verib, dərman da verəcək, amma elə ki, İmam Hüseyin ağanın başını kəsdilər, gördülər xeymələr odlandı, balalar qorxudan hərə bir tərəfə qaçdılar. Hərə bir tərəfə qaçdılar, xanım Rüqəyyə avara qalıb, ravidir.
Gördüm Allah bütün balalar belə qorxa qorxa Həyəcan içində sağa qaçan ki Sola qaçan ki Gördüm Allah İmam Hüseyin ağının balaca qızı 4 yaşında Rüqən yaparım belə avarə qalır Hey başından zalim vuranda belə deyərdi Eşitməlisiz peyqəmbər deyib yetimi vurmazlar Açam ölüm Qardaşlarım ölüm Yetiməm vurmayın məni Vurmayın məni Vurmayın məni Mən elə bir qəlb görmüşəm Həm açam şəhid olur Həm qardaş məni yeşmək Həm Qasim, həm Əliyəzər, həm Əbəlbəzər Deyir, Aşuranın günündə Xanım Zeynəb o həyəcanla gördü Xanım Rüqəyyə yoxdu Ey səsləri, ay Rüqəyyə, ardaca Deyir, gördüm Allah, Allah Rüqəyyə avarə qalır Elə haraya birdən səsləri nələ yaz Rüqəyyə o həyəcanla qaçanda bir nəfər saxladı xanım Rüqəyyəni Amma bu düşmən deyildi Elə ey saxlayanda xanım Rüqəyyəni Xanım Rüqəyyə əlin qaldırdı dedi vurma Açam ölü yetiməm Dedim Hüseyin gözəl qızım mən səni vurmuram Mən səni saxlamadım vuram Bəs niyə məni saxladın? Dedi yox mən atolun düşməni döyürəm Rüqəyyə mən atolun dostlarımdanam Bəs niyə mənim saxladın? Dedi Rüqəyyə, görürəm dodaqların quruyub Görürəm rəngin saralıb, çox eşitməli sözdir Dedi Rüqəyyə, görürəm dodaqların quruyub Götürdü su uzatdı bu su qabında xanım Rüqəyyəyə Dedi mənə su verirsən, dedi Rüqəyyə, iç ayrı şey gözəl qız, iç bu sudan Dedi sənin suyundan içəcəm, amma bir iki sualım var 4 yaşında uşağın sualına bax Dedi, buyur, Rüqəyyə, uşaqdır da, mən su alırım. Dedi, bir dənə sual verirəm. Qurban kəsiləndə, şəriyyətlə, qurban kəsərək bir Allahın heyvanını kəsəndə. Dedi, əvvəl qurbanı kəsəndə, ona əvvəl su verənlər ya, yox. Dedi, Rüqəyyə, bəli, qurbanı susuz kəsməzlə. Belədir də, qurban kəsəndə görmüşsünüz, heyvana birində su verənlər başı kəsməmiş. Dedi, susuz kəsməzlə. Dedi, onda bir sualım da var. Atam Hüseyin başını kəsəndə gördüm, dedi Rüqəyyə, bəli gözümlə gördüm. Dedi, atamın başını kəsəndə gördüm, su verdilər ya, ya. Mənim atamın başını kəsəndə su verdilər ya, ya. Deyir, başını saldı ya, şahı. Bir də sual elədi, ay filani. İstəyirsən, Suyundan peyqəmbər balası içsin Atamın başın kəsəndə su verdilər ya ya Dedi ay Hüseyin balaca balası məni bağışla Hüseyin susuz öldürdülər Bugün susuz şəhidlərimizi ağlayam Bugün susuz şəhid olan imam Hüseyin ağlayam Dayı bu vətən savaşı bizlər hamımız agah oldu Şəhidlərimizin haqqında hər nə mövzusə dedin eşitdik Qazilər danışdı, əsgər yoldaşlar Öz dostlarına görə, əsgər yoldaşlarına görə su gətirməyə gedən də şəhid olan əsgərimizin adını mən bilirəm Susuz şəhid olan əsgər qardaşlarımın adını mən bilirəm Mən bilirəm, məclisimizdə şəhid ailələri, anaları, atsaları var, məni bağışlasınlar, onlara qurban olun. Əllərindən, ayaqlarından öpürəm. Çox əzizdir, göz üstə şəhid ailələrinin ehtiramı. Xanım Rüqəyyə dedi, atamı susuz öldürdülər. Deyir, o frankəsdir, gördüm Allah, 3 yaşında bana susuzdan yanır. Götürdü o suyu səpdi torbağa.
Dedim Rüleyye niye suistimdin torbağa? Bak diyor torbağa dedi Ayşer bela. Çok bir vefa torba oldun Ayşer bela. Niye? Şerbela ben bu torbağa gelende yanımda kardeşim Ali Ekber'im var idi. Ben buna gelende Fəz məni əllərimlə tutub gətirmişdi Ay Kərbəla Mən bu torpağa gələndə Atam Hüseyin məni üzümdən gözümlə öpə-öpə gətirmişdim Ölüm şəhidi Kərbəla Hələ sinə vururuq, sinə inşallah vuranda deyəcəm. İstəyirəm bugün biraz ağlayaq. Bəlkə kimsə deyər, ilahi, bağışla məni, o qədər eşqim, o qədər imanım, o qədər mənə çatmır. İmam Hüseyin ağanı mən görməmişəm axı. İndi bir nəfər insandır deyər. Amma bir dənə sual deyirəm ona. Şəhidlərimizi gördük. İmam Hüseyin ağanın Şəhidliyi görməyə bilərik, amma qəlbimizdə Allah qoyduğunu, amma şəhidlərimizi gördüyü də. O şəhid anaların, gördüyünüz övladının o müqəddəs cənazəsinin üstündə mən gördüm, masallıda şəhid Zeynalın anası dedi. Dedi, ilahi pərverdicarə, ağlamıram, mənim balam İmam Hüseynin balası Əli Əkbərdən artıldı. Bizim şəhid analarımız belə qeyrətli analardı. Ataların gördüm, dedi Allah, Allah. Dedim, əmi səbirli ol, mən şəxsən Gəncə şəhərində bir şəhid atasına dedim, əmi səbirli ol. Allah imtihan edir, dedi, oğul, mən möhkəm kişiyəm. Biraz qəribə qaldım, dedi, oğul, İmam Hüseyin baba Əli Əkbərindən keçdi, Qasimindən, Əsqərindən keçdi. Dedim, bəli əmi, mən tanımırdım o əziz şəxsiyyəti, dedim, əmi. Dedi, oğlum, mənim oğlum da bu gitsin İmam Hüseyin ağanın donanı olsun. Dedim, əmi, başıya donanıram. Belə şəxsiyyətlər yetişdirdi. O üç rəngli müqəddəs bayrağın uğrunda can verənlər elə anaların, ataların balaları idi. Ölür şəhidi Kərbəla Ürək yara, kürək yara Deyir mələklər, ey xuda, bu kimdir imtihan verir? Sən an əlində bir sinav edib zəfasını əyal, boğaz yarə mehman. Özü o xanişan verir Hüseyin gözündə göz yaşı Bilirsiniz İmam Hüseyin ağa təşkil aldı İmam Hüseyin ağa bütün şəhidləri özü getdi aldı əllərindən Xanım Zeynəb deyir bir-bir gördüm bütün şəhidləri İmam Hüseyin ağa yola saldı Həbib ibn-i məzahir İmam Hüseyin ağa, özü gözlərim bağladı. Can, Abdullah, Qasim Əli Əkbər, hamısının İmam Hüseyin ağa gözlərim bağladı. Əli Əkbər ağanın başının üstündə bir dənə qiyamət oldu. İmam Hüseyin ağa deyir, aldım Əli Əkbərin başın əllərimə. Deyir, gördüm Əli Əkbər ağlayır. Dedim, Əli, ay Peyğəmbər bənzəri, yaralarına görə ağlayırsan, Əli Əkbər ağanın zəqabına bax, atasına görə nə dedi? Aşura günü Əli Əkbər ağanın sözü təsdiq oldu. Dedi, atacan, bilirsən niyə ağlayıram? Ya Allah. Atacan, ağlaram, ağlar gözüm var. Sözə bax, ağlaram. Sözüm qaldı Nə qədər yarəmdə olsa O qədər məndə dözüm var Bəs Əli Əkbər niyə ağlayırsan Atacan ağlayıram bu halətə
Ya Ebu Abdillah, heç qəm sənin qəmbə çatmaz. Ya Hüseyin, ağlayıram sənin qəmbə. Bütün şəhidlərin alır son əllərbə. İmam Hüseyin ağanın əllərində can verən şəhidinizə xoş qaçsın. Amma ya Ebu Abdillah, Ali Yeşbər ağa bunu dedi. Atacan, ağlayıram bunu. Bəs sən can verəndə sənin başımı ərə kim alır? Sənin gözlərin kim bağlayar ya Ebu Abdillah? İmam Hüseyin ağa tək can verdi. Ay əziz qardaşlarım, bacılarım, analarım. Ona görə İmam Hüseyin ağanın matəmi çox uzadı. Ona görə bu əzadarlıq hamının qəlbindədir, hamının. Hamı bir ixtiyar bir aşuradır, İmam Hüseyin ağaya ağlamı lazımdır diyor. Ya Ebu Abdillah, sənin o qanlı başı yaradan anladı. Bir dənə də nazı oxuyum, bir dənə də aşiqinin. Bir dənə qısa inşallah beyin, sonra sinəm olacaq. Ürəyinin sözünü oxuyacağım. Kim Kərbəla istəyir, onun ürəyinin sözünü oxuyacağım. Hamımızın gələn qədəmləri var olsun. Allah, ya Allah, bu vətən, bu xalq, bu millət, bu qanla yoğrulan Azərbaycanımız, bu üç rəngli bayrağımızın uğrundakı müharibədə biz gördüyü kasıbını, varlısını, necə xalqına, əskərinə dəstək oldu, ya pərvərdigara, bu millətin bütün millətlər içində həmişə başını uca elə. Gözün qalın, şərq-ı bəla yolunda müntəzirəm dəvətü yasin. Bunu Kərbəlayı getməyənlərin dilindən oxuyuram. Gedəndən görür oranı, getməyənlərin dilindən oxuyuram. O getməyən əzizlərimə Kərbəla nəsib olsun. Gözün qalın, Kərbəlanın yolunda gözləyirəm, müntəzirəm dəvətü yasin. Amma belə qorxuram, qorxuram ki, ömür vəfa eyləməz. Qorxuram Kərbəlanı görməmiş ölərəm, dözmürək həsrətüm, ya Hüseyin. Sabır gəlim, Kərbəlanı mən görür, nalət səkim, fərat üstəm. Ağlayım həmkirik. Ala, o qədər ağlayım orada. Göz yaşım və ayaq yanan xeyməri söndürüm. Bu can ey sen. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. İlahi Pərvərdigara, bu 10 gündə gördünüz, bütün rozələrimin axırında iki dua eləyərəm, amma bütün duaları əziz hacımız eləyərəm. Rozədə bu gözyaşlarla, qəmgilanla bir iki duaya amin deyən, ya Allah, özün bütün xəstələrimizə şəfa ver. Pərvərdigara, hər nə dua yadından çıxsa, bu dua yadından çıxmaz. Həmişə bu duanı eləyim, namazlar üzdə, ziyarətçilər üzdə. İlahi, övladı olmayan bacı qardaşlarımıza övlad nəsib elə. Pərvərdigara, ya Rəbbəl aləmin, İmam Hüseyin Aşura günüdür. Ya Rəbbəl aləmin, Aşuranı şəhidlərini, vətən şəhidlərimizin, İslam şəhidlərinin ruhları şad elə. Pərvərdigara, ya Rəbbəl aləmin, bu birliyi, bu vəhdəti, bu mehribansını Azərbaycanımıza çox görmə. Bərbat silana, Əba Abdillah Hüseyin, Tavbəruz, qiyam, qiyamət, müdam, lənət var. Muharremdir xanı Zeynəb qəzası, Muharremdir xanı
Zeynep əzasin, bizi səslər Hüseynün Kərbəlasin. Bizi səslər Hüseynün Kərbəlasin. Bu gün Kərbəla viran olubdi. Hüseyn öz zaninə qəltan olub. Bu gün Kərbəla viran olubdi. Hüseyn öz zaninə qəltan. Sənə vurmanı zor edən. Bu gün Kərbəla Hüseyin öz zaninə bu gün Kərbəla bu gün Kərbəla viran olubdi. Hüseyin öz zaninə sağın şahin əzəb gəlsin hər ay. Sağın şahin əzəb gəlsin hər ay. Gedək ziyarət ilə Kərbəlaya. Əlinin zülfü qarda dəs atsın. Hüseyn qurbanları gəlsin binaya. Hüseyn qurbanları gəlsin binaya. Bu gün Kərbəla viran. Bu gün, bu gün Hüseyn öz qanına, Hüseyn öz qanına bir de Hüseyn öz qanına bu gün Kərbəla bu gün Kərbəla hamı hamı desin bu gün Kərbəla Hüseyn öz qanına Hüseyn öz qanına gələydin olmasa dünya nəyatma. Gələydin olmasa dünya nəyatma. Şərəfli izzəti bir dünya yatma. Şərəf izzətli bir dünya yaratma. Səadətdir Hüseyn qurbanları tək. Səadətdir Hüseyn qurbanları tək. Şəhadətlə liqaullah əsatma. Şəhadətlə liqaullah əsatma. Bu gün Kərbəla viran olubdi. Bu gün Kərbəla viran olubdi. Hüseyn öz qanına Hüseyn öz qanına hamı bir de bu gün Kərbəla viran olubdi. Bu gün Kərbəla viran olubdi. Hüseyn öz qanına Hüseyn öz qanına Hüseyn öz qanına deyim məhərrəmdir xanım Zeynəb əzaz sinə möhkəm məhərrəmdir xanım Zeynəb əzasın məhərrəmdir xanım Zeynəb əzasın bizi səslər Hüseynün Kərbəlasın Əlinin zülfü qarıda dəs atsın Əlinin zülfü qarıda dəs atsın Hüseyn qurbanları gəlsin minaya bu gün Kərbəla viran bu gün Kərbəla viran olubdi. Hüseyn öz qanına qəltan olubdi. Hüseyn öz qanına qəltan olubdi. Bu gün Kərbəla viran olubdi. Hüseyn öz qanına Əbəl fəz Əşfər şərhi Əbəl fəz
öpey kabri Hüseyni Gelay ahu nevaya Hudaya bizi zavvar Gel öpey kabri Hüseyni Gelay ahu nevaya Bir de Hudaya bizi zavvar Ses verin o Öpey kabri Hüseyni Gelay ahu nevaya Zanem Hüseyin zanem Zanem Hüseyin Zanem Hüseyin Zanem Hüseyin Düşen sözde yabahem Eden sağlık duala Düşen sözde yabahem Eden sağlık duala Deyen Nuhem Hüseyin Bakak bezmi azaya Düşer yada o günler Hanım Zeynep'in alan Gelir ahu febanem Bakar kanlı minaya Bakar kanlı minaya Hudaya bizi zevar Ya öpey kabri Hüseyni Gelir ahu nevaya Hudaya bundan uca. Huda ya bizi zevkar ederken bu belaya öpey kabri Hüseyni gelen ahuna zanem Hüseyin zanem zanem Hüseyin Kerbela dedin ha? Zanem Hüseyin zanem zanem Hüseyin zanem görümün her şey Hüseyni görümün her şey Hüseyni Batır bana selam sen Başım kesmiş o zalim Vurup noki zibane Hitap etti o zinne Benim taze cevabım Kalıp istik o müste Kalıp istik o müste Odur o nere varım Hıdaya bizi zevar Hudaya bizi zevkar ederken bu belaya Öpey kabri Hüseyin gelen ahuna Bir de uzak Hudaya bizi zevkar ederken bu belaya Öpey kabri Hüseyin gelen ahuna Canem Hüseyin can, canem Hüseyin canem Canem Hüseyin canem Ahmet Canem Hüseyin Susuz kestiyle boşum Kanım tekstiler eyvay Susuz kestiyle boşum Kanım tekstiler eyvay Nece biz dözeriz Ele tövriz efoya Edip cismini üryan Bu toprakların ise Garip izdikin ise Odur yar eli peyker Biri söyler atan vay Biri Kardeşim eyvay Çıkar nale semaya Hudaya bizi zevvar Ederken bu belaya Öpey kabri Hüseyni Gelen ahu nevaya Hudaya bizi zevvar Ederken bu belaya Öpey kabri Hüseyni Uzaktaki azizlerim de desinler Ya Hudaya bizi zevvar Canan Hüseyin canan Canan Hüseyin canan Bizi çattır ilahi Bizi çattır ilahi Yekay arzu muradar Kural bezmi azabiz Mugaddes o paçada Bizim yaz günümüzde Yetişseydi o dağdan Seni tabir hemişe Hüseyin sala yada Hüseyin sala yada Hudaya bizi zevvar Ederken bu belaya Öpey
قبره حسینی جانم سن جانم جانم سن جانم جانم سن جانم جانم سن سن گروهیم بلا مولا سوا شیعه داریم شخصیت والا سوار سینه دزرگیت سینه سوار اصمام شکل ید بیزا سوار مامه دندی قدر انا سوار اصماز امام ره تقوا سوار ستماز زدگار لسمتا سوار الماز من دامن حاشا سوار سوزدانش اهدی نبقا سوار همسی گروهیم بلا مولا سوار شیعه داریم حضرت عباس سوار همسی گروهیم بلا مولا سوار شیعه داریم حضرت عباس سوار همسی گروهیم بلا مولا سوار شیعه داریم حضرت عباس سوار مورد و می کرسم و با حاسمان دشمن غضب نسیم آسوار چنگی شمر بالا سبوغ آسوار سجده باش گویسا تماشا آسوار راه دل آراد تجلا آسوار چشم بسیر و دل دین آسوار گلار قربان ید بیز آسوار حومه دیندی قدران آسوار همس گروهیم بلا مولا آسوار همسی گروهیم بلا مولا سوار شیعه داریم حضرت عباس سوار همسی گروهیم بلا مولا سوار شیعه داریم حضرت عباس سوار منم عباس علی ابن ابی طالب صفدر منم ماه منور منم شیر دلاور منم ساقه ساور منم یک تن لشکر دنم کوفه ده هیدر یغلی کزلم از اینلر بکن کرم و بلاده منم فاتح خیبر منم ساقه کوثر منم عباس علمدار حسین منم عباس علمدار منم عباس حسین منم عباس علم منم الفضلم علی تشبولارم تنجل دوران منم حافظ قرآن منم خنجر دوران منم اجزه شیران منم ناطق قرآن منم الله اسلام منم طبیب الامام امن نامه زیبتان آلارم نامه یزنم uzun kollar mindi olar Kur'an'a kurban olar Kur'an'a kurban menem Abbas alemdar Hüseyin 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 menem Abbas Kerbela'da ne zediyersen? Menem Abbas alemdar Hüseyin Menem Abbas alemdar Hüseyin Geldi gamette kıyamet Ey oca gamet vardı Ecel duret vardı Gözel heybet vardı Körümler bileğinde Böyük kudret vardı Kaçanlar yıkılıp ses koyar
vuruşacaq zərbəti vardı Sünəbəl fəzli Əlidi Əli qeyrəti vardı Nə xoş izzəti vardı Mənəm Abbas ələmdarı Mənəm Abbas ələmdarı Mənəm Abbas ələmdarı Mənəm Abbas ələmdarı Mənəm Abbas Mənəm Abbas ələmdar Hüseyn Nəfəsün eylədi tazə Nəfəsün eylədi tazə Nəfəsün eylədi tazə Dolandırdı gözüm bir icazə Əvvəl aldı icazə Sonra kim gəlib Abbasə tərəf Zəyə sonra kim gəlib Abbasə tərəf Zəyə səsin saldı boğazə Ucadan səslədi buz Lərisin Olmaz ayağım yazan əllərisin Olmaz əmən namə yazan Əlinin yerinə Əlinin yerinə Az əlinin yerinə Olmaz mənəm Abbas ələmdarı Hüseyn Mənəm Abbas ələmdarı Hüseyn Mənəm Abbas ələmdarı Hüseyn Mənəm Abbas ələmdarı Hüseyn Co! Mənəm Abbas ələmdarı Hüseyn Mənəm Abbas ələmdarı Hüseyn Mənəm Abbas Ali İbni Əbi Talib-ı Səftər Mənəm Mahi Münəvvər Mənəm Şiir-i Dilavər Mənəm Saqı-i Sağər Mənəm Yekdən İləşkər Heydər Ya Ali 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 Mənəm Əl-Fəzlə Məlikəş Olaram Cəncəl Doğram Mənəm hafiz-i Qur'an Mənəm xəncəl-i Qur'an Mənəm əşzəl-i Şir'an Əmən namə zülüm Can alaram Namə yazan nayan Hüseyn, Hüseyn şuarımız Şəhidlər iftiharımız Hüseyn, Hüseyn şuarımız Şəhidlər iftiharımız Bu can! Hüseyn, Hüseyn şuarımız Şəhidlər iftiharımız Hüseyn, Hüseyn Əllərin qazına Hüseyn, Hüseyn Şuarımız, şəhidlər iftiharımız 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 Mız gətdi qamətdə qoca qaməti vardı Gözəl heybəti vardı Əcəb surəti vardı Görüblər biləyində Bətər qudrəti vardı Qasanlar yıxılıb səs qoşacaq Qudrəti vardı Sünəbəl fəzli Əlidir Əli qeyrəti vardı Nə xoş izzəti vardı Ey ələmi qanə batar Hüseyn, Hüseyn, Hüseyn var Ay ey ələmi qanə batar Hüseyn, Hüseyn, Hüseyn var Fərat kənarında yatan Hüseyn, Hüseyn, Hüseyn var Yatma bir yuxudan ayaq Hüseyn, Hüseyn, Hüseyn var Yatma bir yuxudan ayaq Hüseyn, Hüseyn, Hüseyn var Ey ələmi qanə bata Hüseyn, Hüseyn, Hüseyn var Fərat kənarında yata Hüseyn, Hüseyn, Hüseyn var Ey ələmi qanə bata Hüseyn, Hüseyn, Hüseyn var Fərat kənarında yata Hüseyn, Hüseyn, Hüseyn var Pərvaz edir rəylər, pərvaz edir rəylər Meydan-ı Kərbəlaya Pərvaz edir rəylər, gülzar-ı Kərbəlaya Əhsən deyir mələylər, əhsən deyir mələylər
در زوار کربلا یا زوار کربلا یا ابل فز یا ابل فز ابل فز یا زبل فز یا زبل فز یا همه همه ابل فز یا کس که دور زیارت سلطان کربلا می هر کس که دور زیارت سلطان کربلا می جویان دور زیارت عرشین دشی بریانی سعی ایلم ارمعدن بو فیض جاودانی تز جل آمان دی تز جل دیدار کربلا یا ابل فز یا ابل فز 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 یا ابل فز ابل فز بو راه کربلا دی رنج و بلا ظلم است بو راه کربلا دی رنج و بلا ظلم است اشکی و لطفین دی غمسیز نباس ظلم است اشکی و لطفین دی غمسیز نباس ظلم است هر درد نو سسیله سردار کربلا یا ابل فز یا ابل فز ابل فز یا ابل فز ابل فز یا یخلانان بالام بین سسیلی روزانان و یخلانان بالام دریایانم دایت شد گلتی سلام بالام گلتی سلام بالام پروانه تک اشراره شمعه یامان بالاوای هر درد نو سسیده سردار کربلا یا ابل فز یا ابل فز یا ابل فز یا ابل فز فز ابل فز یا ابل فز فز ابل فز یا ابل فز ابل فز اهل دیلدیم خدا آیا جلدیم بچر بلایا اهل دیلدیم خدا آیا جلدیم بچر بلایا فرمان من آسون فرمان سن نمازون قربان من نمازون قربان من نمازون حسینیم آقا هم حسینیم آقا هم حسینیم Yeah, I'm so-
yolunda yarab, geldim bu Kerbela'ya, meydan senden olsun, kurban menden olsun, kurban menden olsun, Hüseyin'i. Meydana getdiz gəlmədiz
Ermeniler zancına merdana getdiz gelmediz. Ermeniler zancına merdana getdiz gelmediz. Kerbela eşkinde siz divana getdiz gelmediz. Bu vatan eşkinde siz divana getdiz gelmediz. Dertlerin dermanları bizden selam olsun size ey vatan kurbanları bizden selam olsun ey vatan ey vatan kurbanları bizden selam olsun Zebhanin aslanları bizden selam olsun size Zebhanin aslanları bizden selam olsun size Doydu sizlerden ölüm, sizler ölümden doymadız. İmtihan merdane verdi, sencari boş koymadız. İmtihan merdane verdi, bu halkı keş koymadız. Dertlerim dermanları bizden salam olsun size. Ey vatan kurbanları bizden salam olsun. Ey vatan, ey vatan. Cebhanim, cebhanim aslanları bizden selam olsun size. Cebhanim aslanları bizden selam olsun size. Şaş bugün bu demde olaydı Kerbela. Şaş bugün bu demde olaydı Kerbela. Hüseyin şehit olanda olaydı Kerbela. Eşberim doğdu. Hüseyin'in ayağından kim öptü şeref aldı? Hüseyin'in ayağından kim öptü şeref aldı? Bu yolda çizilenler şehadet sinem ökem. Hüseyin'in ayağından kim öptü şeref aldı? Bu yolda çizilenler şehadetle uzaldı. Hüseyin Allah'a kaldı, kanın torpağa saldı. Hüseyin Allah'a kaldı, kanın torpağa saldı. Dedi eşke daha var. Dedi eşke daha var. Ne kadar ehli bila var. Ne kadar Kerbela var. Şehadette sefa var. Bir zehle vefa var. Şehidi Kerbela var. Ne kadar ehli bila var. Ne kadar ehli bila var. Kerbela'da doğranan Ekber Hüseyin'e kurban. Kerbela'da doğranan Ekber Hüseyin'e kurban. Boğazından oklanan Asgar Hüseyin'e kurban. Boğazından oklanan Asgar Hüseyin'e kurban. Yerler Hüseyin'e kurban. Yerler Hüseyin'e kurban. Ne kurban yerler Hüseyin'e kurban. Köyler Hüseyin'e kurban.
Arşida bir nida var, Hüseyin kalbini bölmez. Arşida bir nida var, Hüseyin kalbini bölmez. Az ne kadar ehli bila var, Hüseyin kalbini bölmez. Şehadet de sefa var, Hüseyin kalbini bölmez. Az şehadet de sefa var, Hüseyin kalbini bölmez. Ta çarbu bala var, Hüseyin kalbini bölmez. Ta çarbu bala var, Hüseyin kalbini bölmez. Kalbim viranla salamdı Kerbela'ya, kalbim viranla salamdı Kerbela'ya, göz yaşım iganla salamdı Kerbela'ya, göz yaşım iganla salamdı Kerbela'ya, canı kurbanla salamdı Kerbela'ya, canı kurbanla salamdı Kerbela'ya. Seni meydanı Kerbela'da öldürdüler, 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 seni meydanı Kerbela'da. Ey harami gane batan, sen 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 var. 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 Her açan arında yatan, sen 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 var. Rügen yası yasir ola, sen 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 var. Yatma gel yukudan oya, sen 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 var. Ey harami gane batan, sen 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 var. Vay vay sen vay vay. Şəhidlərimiz, insanı, hər xalqı, hər ölkəni bir müqəddəsatı ilə tanıyanlar. Azərbaycan şəhidləri ilə məşhurdur, deyil ilə, əlbəyt ilə məşhurdur. Gördünüz kameralarda ya Hüseyin deyib döyüşə girən şəhidlərimiz. Allah hamısını rəhmət eləsin. Bütün şəhidlərimizin ruhu şad olsun inşallah. Ta nəfəsim var deyərəm, can sənə qurban edərəm, ya Hüseyin. İşqimdə divanə mənəm, ya Hüseyin. Şəmqü və fərvanə mənəm, ya Hüseyin. İşqimdə divanə mənəm, ya Hüseyin. Təkcə qəlbimizdə yox, təkcə bayraqda yox. Gör İmam Hüseyin ağanın adını harda Allah rızı yazır. Allah ürəklərdə yazıb, ya Hüseyin. Göydə mələklərdə yazıb, ya Hüseyin. O qanlı dəftərdə yazıb, ya Hüseyin. İşqimdə divanə mənəm, ya Hüseyin. Şəmqü və fərvanə mənəm, ya Hüseyin.
dersen ya Hüseyin, bu hamımızın dilindendi. Sonra da bir tane kalbimde böyle der, İmam Hüseyin ağa. Yok bilsen ömrülere eytibar. Ağa bilmirəm ne vaxt öləcəm. Yok bilsen ömrülere, ömrülere eytibar. Bir günü ben de ölerim. Ya Hüseyin. Ya Hüseyin. Hamı qəbre koyar məni. Qəbir çox çətindir ya. Heç kim ölümdən qaça bilməz. O qəbri rivayi. Ən yaxın dostun gələcək torpaq atacaq. Onda deyəsən, sən hardadır ilahi mənim yaxın dostum. Dostun torpaq atacaq. Və evə qayıdan kimi deməyəcəklər, Sadiq rəhmətə getdi. Deyəcəklər, Allah rəhmət eləsin. Cənazəyə deyəcəklər, cənazəyə bax. Deməyəcəklər, Sadiqə bax. Soruşacaq gələnlər, cənazə hardadır? Adın birinci sinəcək, adın. Yox bir... İlahi, gözəl əməlindən və əhl-i-beyt peyğəmbərlərdən başqa heç kim qəbrün birinci gecəsi gələ bilməyəcək. Qəbrə qoyub, hamı gedəndən sonra orada səni gözləyərək. Qəbrdən hər nə var sual etsələr, Allahın Rəbbin kitabı, Qur'anı, Ya Rabbəl Aləmin, qudrət ver onları cavablayım qəbr evində. Burada insan necə danışır, amma qəbr evində çətindir. Qəbrdə hər nə var sual etsələr, ayrı sözüm yox deyərək. Ya Hüseyin, bu kəlimlə bitirirəm, sözü verirəm əziz ağamıza, ustadımıza. Bu sözümlə bitirirəm, İmam Hüseyin ağa. Bəli, ləyaqətim yoxdur, məni gəlib ziyarət eləyəsən. Ola bilər günahkar bir aşıqın olmuşam, amma bir nəfərin adını versin İmam Hüseyin ağa keçməz. Bilirsən kimdir? Qəbrimin əvvəl gecəsi gəlməsən ağaca Fatimə canı küsərə. Ey Hüseyin, Muhammed ağlı Muhammedə ucağı. Qərra oldu Hüseyin sizlərə, yaraşam sələm ağzı ki. Allahümme səllə Muhammed, Allahümme səllə alə Muhammedin və alə Muhammed. Allah inna
pərvərdiqara ağladır ya, inki məncin olduq. Bu göz yaşlarını rüyasız ixlasla bizdən qəbul elə. İlahi dərgəhə açılan əllərimizi nağım istinəmizə qaytarma. İlahi qəlbimizdən kini küdurəti şeytənəti vəsləsəni kənar elə. İlahi cəmiyyətimizi, xalqımızı bir-birinə rəuf mehriban elə. İlahi bu Muharrəmi ömrümüzün axirin Muharrəmi qərar vermə. İlahi dini İslama quvvət ver günə. Dinin düşmənlərini məhvinə bul elə. Zindanda olan qardaşlarımızın işlərinə fərəc ver. Məriz o mərizələrimiz, dərdi bilinən bilinməyən xəstələrimizə şifaya acil kəramət elə. Övladı olmayan övlad arzusunda, həsrətində, intizarında olanlara gözəl pay verməklə sevindir. İlahi şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, ailələrinə, körpə balalarına səbr-i Əyyubi kəramət elə. İlahi qazilərimizə şifa ver. İlahi əskərlərimizi, o igid cəsur qəhrəmanlarımızı, ordumuzu yerin göynə afat-ı bəlasından amanda saxla. Əqlə gələr gəlməz xüsusilə mənfur düşmənimiz erməninin hiləsindən, məkrindən amanda saxla. İlahi ölər ki günədək qəlbimizdən dini İslamın sevgi məhəbbətin alma. İlahi zamanı imami, amız imami zamanın zuhurunda təcil elə. İlahi etiraf edirik, əli boş, üzü barə günahkar bəndələri. Allah günahlarımızı bağışlamamış, bizi öldürmə. İlahi bizlərin xəta və nöqsanların bağışlayaraq ağamız imami zamanın sadiq dostlarından və sirdaşlarından qərar ver. İlahi bu cəmi Kərbəlanı görməmiş ağamız imami Hüseynin məqbərəsini ziyarət etməmiş dünyadan aparma. İnşallah üzü qibliyə dayanıb zamanı imamının duasını, duayı fərəci bahəm oxuyan, sonda inşallah əziz qardaşım, bir el adəti olaraq ki, sonda bir azan verirlər. Azanı da verib, onunla inşallah asla-asla təyin olunmuş istiqamətdə hərəkət edir inşallah. Bismillahirrahmanirrahim. Allahumma kullim aleyka صلاتك عليه وعلى آله في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا üzülüm deyə zəhmət olmasa, dəyəmək.
Elək ki, İmam Hüseyin ağa şəhid oldu, bütün dünya bu qətl azanı ilə İmam Hüseyin ağanın şəhid olmağını bilər. Allahu Ekber. Allahu Ekber. Kebiren kebira. Allahu Ekber, Allahu Ekber. Lağın Hüseyin başın gözle. Eşhedü en la ilahe illallah. Eşhedü en la Şəhadət verənin başın kəsdilər Əşhədu ənnə Muhammədə Rasulullah Əşhədu ənnə Muhammədə Rasulullah Əlbədi gör Peyğəmbər balasının başın gəzdilə Əşhədu ənnə Aliyyə Vəliyyullah Əlinin oğlun şəhid edilə Əşhədu ənnə Əmirəl Müminin Aliyyən Hüccətullah Həyyə aləssəlati, həyyə aləssəlam Hayya al-fala, hayya al-fala, hayya ala khayri l-amal Ya Rabbel alemin, en khayrli bir şəxsiyyəti öldürdülə Hayya ala khayri l-amal Allahu Ekber, Allahu Ekber Allah qəbul eləsin, Allah razı olsun. İnşallah bu məclisimizin, matəmimizin qəbul olmasına və xüsusilə sonda bir fatihə verib, öz ölənlərimiz haqqı boynumuzda olan, xüsusilə şəhidlərimizin ruhunu yad edək. Allahümmə sallə alə Muhammedin və ali Muhammed. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات تابع اللهم بيننا وبينهم بالخيرات إنك مجيب الدعوات وإنك قاضي الحاجات وإنك رفيع الدرجات لا سيما المرحومين المغفورين المبرورين المعلومين نور الله مرقدهم وجعل الجنة مسواهم بالنبي المتلى وآله وبالفاتحة مع السلامة.